Dəyərli xalqım, hörmətli diktator TV izləyicilərim, mən indicə sizə aldığım şok məlumatı verəcəm. Məlumat nədən ibarətdir? Məlumat Mehriban Əliyevanı vurmaq, sıradan çıxartmaq. Bilirsiniz ki, Azərbaycan hakimiyyətində klanlar arası dava gedir. Mehriban Əliyeva qarşı bugün klanlar əməlli başlı güc toplayıb, birləşib Mehriban Əliyeva qarşı belə deyim, mübarizəyə başlayıbdır. Bu məsələyə keçmədən öncə gəlin mən sizə bir indiki baş nazirimiz Əli Əsədov haqqında bir neçə məlumatı çatdırım. Bilirsiniz ki, Əli Əsədov kağız üzərində Azərbaycan Respublikasının baş naziridir. Bəli, elə kağız üzərində baş nazirdir. Əslində bugün Azərbaycanda baş nazir vəzifəsini icra edən heç kimə təəccüblü gəlməsin Eldar Mahmudovdur. Bəli, Əli Əsədovu ora təyin elətdirən elə Eldar Mahmudovdur. Hətta mənə verilən mənbənin məlumatına görə Əli Əsədov İlham Əliyevdən qorxmur, elə Eldar Mahmudovdan it kimi qorxur, çünki Eldar Mahmudovun peşqasıdır. Keçək məsələyə. Bugün hakimiyyətin içində bilir, yenə deyirəm, klanlar arası dava gedir və bugün Azərbaycan hakimiyyəti içində Ramiz Mehdiyev, Eldar Mahmudov və Əli Əsədov triosu birləşib, plan bundan ibarətdir. Mehriban Əliyevanı vurmaq və Ramiz Mehdi vasitəsilə Eldar Mahmudovu hakimiyyətə gətirməyə planlayırlar. Artıq bununla bağlı bütün belə deyim də, var gücü ilə hərəkətə keçirilib Ramiz Mehdi və Eldar Mahmudov. Bugün Azərbaycanda hakimiyyət daxilində Ramiz Mehdi və Azərbaycanın FETÖ-cüsü deyilir. Bəli. Artıq bu istiqamətdə belə deyim, bilirsiniz ki, Əli Əsədovdan Eldar Mahmudov hətta bir daha yenə də məlumatı çatdırım. Eldar Mahmudov həbsə girərkən Əli Əsədovu hədələyir ki, bütün zirzibillərimizi açıb tökərim ortaya. Çünki vaxtı ilə Əli Əsədovla Eldar Mahmudov eyni şərik, belə deyim də, cinayət əməllərinə şərik olublar. Bəli. Bütün şantaj, kimləri öldürmək elə Əli Əsədovla Eldar Mahmudovun işidir. Və buna görə də Eldar Mahmudov Əli Əsədovu hədələyib ki, məni və Akif Çadvarova çıxar, yoxsa səni şeylərəm və gördünüz, nəticəsində gördünüz, Eldar Mahmudovu həbs eləmədilər. Bugün isə plan yenə də qayıdıram bu məsələyə. Həmin bu trio Mehriban Əliyevanı vurub çıxartmaq və Ramiz Mehdiyev Əli ilə Eldar Mahmudovu hakimiyyətə gətirmək istəyirlər. Bəli, bu məlumat idi, sizlərin nəzərinizə çatdırdım. Hətta onu da qeyd edeyim ki, bugün Azərbaycanda meyvəli, nar şərab, ondan sonra karvan və bir sıra böyük ticarət şeyləri hamısı bax, bu trionun əlindədir. Daha doğrusu, Əli Əsədovdan Eldar Mahmudovun əlindədir. Və bu da sözsüz ki, ondan xəbər verir ki, bu klan, bu trio çox güclü şəkildə gələcəklər, Mehribanı vuracaqlar belə. Paşevlərə qarşı ciddi hazırlıq işləri gedir.